Azərbaycanda olan bu yüksəkliyi həqiqətən bizim üçün tarix yazmağa igid əskərlər yetişdirdi. O igidlərin qanından tarix kitablarına tarixlər yazdı. Bugün bizim Üsailənin qardaş da şəhid olub. Qanı yerdə qalmadı, qisası alındı. Şəhid olan insanların həqiqətən qarşısında baş əyirəm. Neçə illərdir yazılmayan bir tarix yazıldı. Sabahların başqa ölkələrdə uğurla utanmadan başımız dik, insanlardan görüşə biləcək.